20 may 2023-cü il tarixində Gədəbəy rayonu Novosaratovka kənd şəhidlər bulağının qarşısında Ayta Cəlizadənin Şəhid qardaşım adlı kitabının təqdimat mərasimi keçirildi. Mərasimdə şəhid ailələri, hərbiçilər, ziyalılar və kənd sakinləri iştirak edirdi. Aytac Əlizadənin qələmə aldığı sənədli povist Azərbaycan Vətən Müharibəsi qəhrəmanı Şamxal Əlizadənin həyat və döyüş yollarına həsr edilir. Şəhid bacısı kitabı Şamxal Əlizadənin bacısı Aytac Əlizadənin ilk qələm təcrübəsidir. Bu gün buraya yığışmamızın səbəbi bizim 44 günlü zəfər tariximizin o qəhrəman oğullarıdır. Mən ilk olaraq bu oğulların qarşısında, sonra şəhid ailələrinin, şəhid analarının qarşısında başərirəm. O oğulların qəhrəmanların sayəsində bu gün bir aradayıq və bu günümüzün əsas də, səbəbi şəhid bacısı, şəhid Şamxal Əlizadənin bacısı Aytaç Əlizadənin yazdığı bu kitabdır. Kitab Şamxalın həyat yollarına həsr edilib. Kitabda həm də 44 günlü zəfər tariximizin Gədəbəyli oğullarının da ayrıca haqqında və şəkilləri yer alır. Bu kitab Aytacın ilk qələm əsəridir. Mən inanıram ki bundan sonra da Aytacın belə e, bu cür ağırlıqlı kitabları yox, inşallah ki ədəbiyyatımıza xidmət ediyən kitabları davamlı olacaq. Çox Aytac xanımın kitabını təbrik edirəm. E, yəni mən arzu edirəm ki bizim şəhədlər haqqında bizim özümüz yazar. Bir bacı öz qardaşı haqqında əlbəttə öz düşüncələrini deyə bilər. Orada öz düşüncələrini deyil, öz xatirələrini deyib. Öz istəyini deyib. Və əlbəttə bu istək böyükdür. Qardaş üçün ən yaxın olan bacı, bacıdan böyük qardaşa yaxın olan kimsə yoxdur. Qardaş həmişə həmişə kimi istəyir? Qardaşını istəyir. Deyir ki, "Mən başlığın ər eldəndir, oğul beldən qardaşam." Yəni, oğul da tapı ola, düzürsüləməli də tapı olacaq. Qardaş tamamilə başqa şeydir. Yəni bir bacının öz qardaşını buğ olan münasibəti, hisləri məni həqiqətən biraz duygulandırır. Demirəm şey, duygulandırır. Mən duyuluram və belə bacılarımızla fəxr edirəm. Arzu edirəm ki, bütün bacılar bir olsun. Əlbəttə bütün bacılar birəm öz qardaşlarını həmişə onlar qədər sevməyən mən ikinci kimsə tanımıram. Bu bayrağa hər alın pulura bilməz. Bayrağa yalnız şəhdədlər. Bu qurun bayraq ucadadır. Bayraqdan ucaq, nəsə yoxdur. Bayrağın harda dalğalanırsa, sən orada varsan. O bayraqlar bayraq edən üstündəki qandır. Torpaq əgər onunında qan varsa, vatandır. Yəni o bayrağın üzərində qan, şəhidlərin qanıdır. O qan varsa, torpaqda o qan varsa, o vətəndir. O böyük bəxtəvar absadə də şəhid məzarları şəhərində bunları qeyd edir və deyir: Şəhədi olmayan millət millət deyil. Qə şəhədi görən Düşmən adamdan qorxur. Deyirəm bu torpaq yolunda ə, öləm ölmək istəyən insanlar var. Qazisi olan ə, vətənin, vətənin yolunda bu qazilərə görən düşmən orada nə edir? Çadım geri çəkilir. Bəla qorxu və o vətənə bir də xoş gözlərlə baxmır. Ancaq vətən kimindir? O Dədəqor dəfəsində deyici, onu bəcərənlərin, onu əkənlərin. Bugünkü gün mən şəhid kolleg mehtabun anası kimi şəhid valideynlərin adından söyütlü xeyriyyə cəmiyyətinə İmamiyyətlə Ayta xanımın yazdığı, əziyyət çəkdiği, ərsiyə gətirdiyi kitab üçün kimlərin əziyyəti varsa hər birinə bir valideyn olaraq təşəkkür eləyirəm. Valideynlərimiz adından hər birinə göz aydınlığı verirəm. Həmişə xeyirə qulluq eləyin. Şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı diləyirəm. Əməmiətə Azərbaycan xalqı möhkəmdir. Gedəbəx xalqı həmişə qəhrəman olub, qəhrəman olaraq da var. Necə ki, oğlanlarımız, kişilərimiz qəhrəmandır, qeyrətlidir. Eləcə də şəhid bacıları qeyrətlidir, şəhid anaları qeyrətlidir. Hər birinin hansı ki, o kitabda şəhid üçün və ya xod şahid valideyn üçün hansı bir arzuları, mövqeləri, işləri olubsa, hər bir insanın ürəyindən şahid keçibsə, şahidin əziyyəti şahid anasına, şahid atasına qayıqsı olubsa, həmin insanlara böyük təşəkkür edirəm, hər birinizə minnətdarlığımı bildirirəm. Mən Mehdabımla qürur duymuşam, qürur duyuram. Hər birinizə təşəkkür edirəm ki, bugünkü gün şəhidlər unutulmur, şəhidlər yaddadır və şəhidlər heç vaxt unudulmayacaq şəhidlərimizin qanı yerdə qalmıb. Qazilərimiz qanını alıb. Əziz millətim, hörmətli xalqım. Həm yerlilərim, gədəbəylərim, əvəllə hamınızı salamlayıram. Bizim balalarımızın adı çəkiləndə gəldiyiniz üçün, əziyyət çəkdiyiniz üçün hamınıza təşəkkür edirəm. Minnətdaram. Aytaç bala, sənin kitabın çıxmaq bizim balalarımıza həsr etdiyin çıxan kitabın çıxması münasibətilə səni təbrik edirəm. İnden sonra başka başka şeylerden yazmağını, başka başka üre açan şeyler mi, hikayeler mi, neler mi yazmağını arzulayıram. Təkcə şehitler hakkında yok. Hamınıza minnettarımı bildirim. Bu kitabda əziyyət olanlara. ben dəqiq bilmirəm, söğütdü, miskinli. Haral olursa olursunuz onun gedəbəylilərimiz, hem yerlilərimiz. Hamınıza minnettarımı bildirim. Həmişə təşəkkür eləyirəm. Bizim balalarımızı unutmursunuz, bizi yaddan çıxartmırsınız. Çox sağ olun, minnətdar amamlıca. Afiq Allahverdiyev, Məhərrəm Məmmədov başda olmaqla Bir qrup Xeyr-xah Qədəbəy oğullarının dəstəyi ilə İşıq zə görən kitab şəhid ailələri və oxucular tərəfindən böyük rəğbətlə qarşılandı. öncədən Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bütün şəhidlərin qarşısında baş əyirəm. 1-ci Qarabağ şəhidi, 2-ci Qarabağ şəhidi deyən bir şey yoxdur. Şəhid hamımızın şəhididir. Hər biri canımızdır, qanımızdır. Bütün şəhid analarının əllə növrəm. Şəhid anaları bizə minnətdarlığlar edir. Amma bizim sizə minnətdarlığ borcumuz var. Bir ömür boyu. Onlar bizə bir vətən bəxş etdilər, onlar bizə vətən verdilər. O cümlədən aytdı hakıq səninə təşəkkür edirəm. Şəhərdə də yetişəsən bütün qardaşlara, biz fondunun üzvlərinə, biz fondunun biz tonlu qurcuna. Sürətli Fərhad qurcuna. Hər birinə səmimi qəlbdən təşəkkür edirəm. Allah hər birinə can sağlığı uzuna birləşsin. Bir daha Allah şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Mən bu kitabın içərisində qardaşımın uşaqlıqdan şəhid olduğu günə qədər, hətta ondan sonrakı günlər də qeyd etmişəm və bunun da bir məqsədi var. Həmçinin kitabın əvvəlində də qeyd etmişəm ki, kitabı yazmaqda bir dənə məqsədim var. O da qardaşımı və şəhid qardaşlarımı tanıtmaqdır. Bu kitabda təkdə şamxalı yox, şamxar kimi şəhid olmuş Gədəbəyin 2-ci Qarabağ müharibəsində, yəni 44 günlük müharibəmizdə şəhid olmuş şəhidlərimizin haqqında məlumat və şəkilləri də var. Mən şəhidlərimiz haqqında məlumat toplayarkən onlar üçün layaqət da bunu belə deyim kompüterdən əvvəl dəftərcəyə yazanda heç vaxt yorulmadım çünki mən bilirdim ki mənim qardaşım da o bir şəhidlərimizin hər biri bizim torpağımızın vətənimizin bütöv olmağına görə şəhid oldular, qan tökdülər. Mən onların hər biri haqqında məlumat yazarkən qürur duydum, fəxr elədim ki mən təkdə şamxalın yox, şamxar kimi minlərlə şəhidin bacısıyam. Və bugünkü gün burada olmağımın və dünya görüşümün olmağının, təhsilli olmağımın, ümumiyyətlə həyatda gördüyüm hər şey qardaşıma borcluyam. Mən fəxr eləyirəm ki, Şamxal kimi bir şəhədin bacısıyam. Bu kitabda nənki şəhidlərimiz, həmçinin vətənimizə olan sevgimizdən qazilərimizin, veteranlarımızın, şəhidlərimizin o 44 günlük müharibədə, həmçinin 92-ci ildə 1-ci Qarabağ müharibəsində çəkdiyi əziyyətlər Gördüyümüz bütün fəlakətlər, həmçinin qazandığımız zəfər haqqında öz sözlərimi yazmışam. Və indən sonra da nə qədər ki həyatda varam, nəinki Şamxal və Şamxar kimi şəhid olmuş bütün şəhidlərimizi tanıtmağı söz verirəm və bir müəllimə olaraq onu demək istəyirəm ki öz e, inşallah ki yaxın vaxtda müəllim adını qazanaram və gələcəkdəki o körpə uşaqların hər birinə nəyin şamxal, şamxal kimi şəhid olmuş minlərlə şəhidlərimizi tanıtmağı özümü burs bilirəm və söz verirəm ki indən sonrakı həyatımda onları tanıtmaq üçün əlimdən necədirsə eləməyə hazıram. Bu kitabın belə deyim, e, ərsiyə gəlməyində təkcə mənim payım yoxdur. E, onun maddi cəhətdən qarşılayan Asiq müəllim var. Ona təşəkkür edirəm. Məhərrəm müəllim, Etibar müəllim və həmçinin Bizfond qrupunun üzvü, Söyütdü xeyriyyə qrupunun üzvünə təşəkkür edirəm. Bizim kitabımızın redaktoru İradə Aiteldir və bu kitabı belə deyərdim, yazmağı mənə məsləhət bilən İradə xanıma təşəkkür edirəm. Bu kitabın üzərində əziyyəti olan Nərmin xanım, Ramiz müəllim, hər birinə, hər birinə təşəkkür edirəm və çox sağ ol. Bügünkü gün bu kitabı əlimdə belə qürurla tutmağımın səbəbçarı sizlərsiniz. Hər birinizə təşəkkür eləyirəm. Allah hər birinizə can sağlığı versin. Biz təşəkkür edirik. Mərasiminin ikinci hissəsində Şəhid qardaşım kitabı Gədəbəy rayon Əli Musayev adına Söyüdlü tam orta məktəbinin kollektivinə təqdim edildi. Biz bu gün Söyüdlü kəndinin orta məktəbində Bu gözəl kitabın işığına toqlaşmışıq. Kitabımız 44 günlü zəfər tariximizin baş tacı Şamxal Əlizadəyə həsr olunub. Kitabın müəllifi Şamxalın bacısı Aytac Əlizadədir. Və bu kitabda Şamxalın həyat və yaradıcılığı ondan başqa həyat və yaradıcılığı geniş şəkildə qeyd olunub, sənədli povestdir. Və ondan əlavə olaraq Gədəbəy rayonunun 44 şəhidi baş tacı haqqında da məlumat verilib, şəkillər verilib. Və burada bu kitabın ışığına toplaşanların arasında da həmin bu qəhrəman oğulların ailə üzvləri, şəhid anaları, şəhid ataları, döyüşçülərimiz, qazilərimiz iştirak edir. Mən ə, bu kitab haqqında qısa məlumat verim. Kitab Aitacın ilk E, nəsr əsəridir. İlk qələm təcrübəsidir. Və mən e, kitabın redaktoru mənəm. Aytacın yazı tərzindən mən gördüm ki, Aytac gələcəkdə inşallah çoxlu çoxlu kitablar yazacaq və Gədəbəyin yazarlarının, şanlı yazarlarının sır sırasına bir imza də əlavə olunacaq. Aytac Əlizadə. Aytac bu yolda mən sənə uğurlar arzulayıram də Aysacın Ürək qanunla yazılan bu kitabın ərsəyə gəlməsində bir çox oğulların da əməyi var və mən onların burada adını çəkməyi özümə şərəf duyuram. Həm də o oğulları mən təkcə bu kitabdən tab vaxtı yox kitabdan əvvəldən də tanıyırdım çünki mən gədəbəydə o müqəddəs ocaqlarda məhz o oğulların sayəsində oldum bir-bir getdim şəhidlərimizi tanıdım bacardığım qədər tanıtdım və özümə çoxlu şəhid balaları qazandım ailələr qazandım dostlar qazandım Kitabın Arsəyə gəlməsində bizə həmişə dəstəyiçi olan ilk növbədə mən Gədəbəy cəmiyatına minnətdaram. Gədəbəy oğullarına minnətdaram. Söyüdlü kəndinin oğullarına, Bizfond qrupunun üzvlərinə, Söyüdlünün Xeyxaxoğulları qrupunun üzvlərinə, Miskinli kəndindən Miskinli qrupunun oğullarına, başda Məhərrəm Məmmədov olmaqla başda e, biz fond qrupundan başda Afiq Allahverdiyev olmaqla hər birinə öz minnətdarlığımı bildirirəm. Həm də ona görə minnətdarlığımı bildirirəm ki 44 günlük zəfər tariximizdə o oğullar özləri Azərbaycandan kənarda olsalar da ürəkləri, qəlbləri bizlə döyünürdü. Onlar Şuşa daydı, onlar Cəbrayıl daydı, onlar e, Laçın daydı. Onlar döyüşürdülər, döyüşən oğullardı o oğullar. Və dəyə şücbanlı fəda ediyən oğullara biz ulu Tanrıdan rəhmət diləyirikcə o döyüşən oğullara da indi yaşayan qazilərimizə, döyüşçülərimizə və arxa cəfədə döyüşən oğullara biz can sağlığı arzulayırıq. Amma mütləq bu kitabı oxuyarsınız. Çünki siz də böyüyəndə ola bilsin ki, Aytaç kimi qələm sahibi olacaqsınız, dəhrəman olacaqsınız, igid olacaqsınız, gədəbə başını ucalara qaldıran bir şəxsiyyət olacaqsınız. Yerimiz Afiq kimi. Afiq arxada həmişə də arxada durursan. Yəni mən bütün bu işlərdə indiyə kimi səni biz şəxsən görmürdük. Amma indi şəxsən gördüyümə, bir belə bizim üçün iş gördüyünüzə görə bax sənə, sənin timsalın da bütün oğullara minnətdaram və bilirəm ki, hamının da içərisində bu dəqiqə minnətdarlıq duyğuları var. Iı, təqdimatdan kənər olsa da vallam mən nə iş olub heç təkcə Gədəbəy yox bilirsiz ki mən başqa bölgələrdə də çəkilişlərdə olub şəhid evlərində olmuşam və o evlərdə ki ora biraz kənardır, ucqar yerlərdir. Ora heç bir jurnalist getmir, televiziya ora getdirmir nümayəndəliyini. Mən həmin yerlərə də gedəndə birbaşa arxamda dağ bildiyim oğullara müraciət eləmişəm ki Afiq mən Aqdaşda çəkiliş eləmək istəyirəm, bizə dəstək lazımdır. Məhərrəm müəllim, mən getmək istəyirəm Zakatoloya çəkilişə, bizə dəstək lazımdır. Onlar təkcə Gədəbəy ərazisində yox, bütün Azərbaycanda ehtiyacı olan adamların arxasında dılar və arzu edirəm ki, həmişə də arxamızda dağ kimi durasınız. Minnətdaram hər birinizə. Allah dövlətimizi qorusun, Allah xalqımızı qorusun. Bayrağımız da həm çavuzlarda dalğalansın, bu bayraq həm şəhidlərin səadəsinə ucalara davamlandı, dalğalanacaqdır. Da. Allah düşmənimizi kör eləsin. Amin. Amin. Allah, Allah sizə siz yaxşılıq olanlar var eləsin. Allah düşmən eləsin. Dəyər verənlər sağ olsun. Mən də öz adımla bütün şəhidlərə Allah rəhmət eləsin deyirəm. Bu dəqiqə bizim bu gözəl havada, bu Gədəbəy rayonunda yaşamağımız o şəhidlərin qanı bahasına başa gəlib. Ona görə də biz bütün 1-ci Qarabağ müharibəsi, 2-ci Qarabağ müharibəsində olan şəhidlərin qarşısında mən baş əyirəm. Bütün qazilərə can sağlığı deyirəm, Allahdan şəfa deyirəm. Sağ olsunlar ki, bu qazilər də bizi 44 günün müharibə zamanı Gedəbəyin, yox, bütün respublikağımızı, Azərbaycanın başını bütün dünyada uca etdi. Rustavi ərsəyə gətirən hər kəsə təşəkkür edirəm. Siz özünüz şəhid adını daşıyan məktəbin müəllimlərisiniz bizim məktəb şəhid Əli 1-ci Qarabağ, Qarabağ müharibətinin şəhidi Əli Musayev lazımdır. Yaxın hər birimiz bilirsiniz. Məktəbin qavanında şəkil də var. Sayıqlıqla bir yerdə. Bu çıxlaftan siz nələr öyrənəcəksiniz? Ən birinci şəhidlər kimdir? Və siz gələcəkdə ə, özünüz oğlan uşaqlar əskər olacaqlar. O cümlədən qız uşaqlar hansı şey yazar da ola bilərsiniz, şair də ola bilərsiniz və hətta həmin vaxtda da siz Azərbaycan uğrunda canlarından keçən insanları tərənnüm elə mənzur. Türk dünyasının ən böyükü, elə deyim, kişilərindən biri Mustafa Cəmal Atatürk, o ən türkçü ruhlu addı. Sən ya şəhid olmalısan, ya qazı. Vətən uğrunda, millət uğrunda. Ona görə siz də birinci kitabə hörmətlə yanaşın, ikinci də oxuyun kitabın içindəklər və Umm şəhidlər haqqında məlumatları öyrənim. Ee, Azərbaycan və Qəzəbə şəhidlər haqqında bir neçə kitab çıxıb. Yaxınmdan əvvəlcə kitablarımız bəzilərimizin evində var, bəzilərimizdə yoxdur. Bu hələ ki sonuncu da arzulayıram ki sonuncu olmasın. Biz həm şəhidlər haqqında yazmalıyıq və siz də öyrənməlisiniz. Allah bütün şəhidlərə rəhmət eləsin, qazılara da can sərhədlərin. Şərbala qan çöllərinə, apı çolan göncələrə, mazəni dincilərə, ağlaqərən fulağla Qarabağ Azərbaycandır. Qafiq qülləsinə qurban gediksən gözünə sabahat, şəhidlər, üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkən şəhidlər, zəlan məəmməsiz ölümləri ilə, min bir bəhtanla, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümün şamına çəkən şəhidlər, o şənbə gecəsi, o qəti günü mümkünə döndərdik qoğuna mümkün, hər gün qalbindəki qorxu mümkün. O cəzə dağıdıb sözlü şəhidlər Qarabağ Azərbaycanıdır. Sonda müəllif imzalı kitablarını şəhid ailələrinə və mərasim iştirakçılarına təqdim etdi.